Cəllabat sakini dostu ilə əlbir olub, bibisi oğlunun qoyunlarını oğurlayıb. Rayonun Dələli kənd sakini Alov İbrahimov rayon polis şöbəsinə müraciət edərək, təsərrüfatındakı 26 başqırda buynuzlu heyvanın naməlum şəxs və yaxud da ki, şəxslər tərəfindən oğurlandığını bildirib. Polisin keçirdiyi əməliyyat zamanı məlum olub ki, hadisəni zərər çəkənin dayısı oğlu Valid Qurbətov, dostu Masallı rayon sakini Ağa Əzizovla birgə törədib. Valid Qurbətov Ağa Əzizova məxsus vəz 21013 markalı avtomobillə Dələli kəndinə gedib və tölədəki 26 baş qoyunu avtomobilin yük qoşqusuna yükləməklə Masallı rayonuna apararaq heyvan bazarında satıb. Faktla bağlı araşdırma aparılır.